ali dərəcəli həkim Gülnarə Məmmədova. Azərbaycan Dövlət Tibb Universitetini bitirib. 1984-cü ildə internatura keçib. Avstriya, İspaniyada elmi konferanslarda iştirak edib. Dəfələrlə təkmilləşdirmə kurslarında olub. Doktor, xoş gəldiniz. Lövhəni təmizləyirəm növbəti müzakirəmiz üçün. Gözlə bağlı müzakirə davam etdirir, amma bir balaca fərqli məsələyə toxunacağıq. Bəli. Nə sualınız varsa da yenə gözləyirik. 4-ün yarısına qədər canlı yayımız davam edir. Gülnar xan burada studiyada sizin suallarınızı cavablandırmağa davam edəcək. Sədiq xanıma bir daha təşəkkür. Və yeri gəlmişkən birbaşa üz tutmaq istəsəz və müraciət etmək istəsəz, ekranda elə birbaşa telefonu görürsünüz. Bəli. 30-27-57. Birbaşa doktora müraciət edə bilərsiniz. Sanki bir əməliyyatı özümə hazır belə hiss elədim. Gülnar xan belə formadadır. İşdən gəlmişəm, ona görə belədir. Doktor, əslində bugün bizim o katarakt dediyimiz problem insanlarda artıq kifayət qədər olduğunu səsləndirir mütəxəssislər tez-tez. Onu aradan qaldırmaq çətindirmi ki, insanlar belə deyək getmirlər doktora, yoxsa qorxurlarmı? Sizcə, niyə çoxdur? Mən sadəcə deyərdim, insanlar kataraktadan o qədər qorxmurlar, ona görə gecişirlər. Çünki katarakta el arasında mirvari suyu deyilir və xəstələr bilirlər ki, mirvari suyu əməliyyat olunur və xəstə yenidən öz görməsini bərpa edir. Buna görə arxeyn olurlar bir növ. Amma bu çox ağırlaşmalara gətirir çıxardır. On deyin də, məsələn nədir? Məsələn nədir? Xəstə evdə oturur, qonşusuna deyir ki, mənim gözüm zəif görür. O da deyir, məndə də var idi. Tamam, tutulanda gedərsən, əməliyyat eləyəsinlər, görəsən. Yetişəndə deyirlər bunu. Sən demə, bunda heç mirvar suyu deyil, bunda qara su xəstəliyidir, qlakomadır. Xəstə o vaxt gəlir ki, biz artıq ona kömək eləyə bilmirik. Ona görə də sizin verilişə mənim böyük minnətdarlığım var ki, həqiqətən də bu verilişdən sonra cəmaatın mariflənməsi əməli başı düzənə düşüb. Belə ki, göz bir balaca zəif gördü, həkimə müraciət eləmək lazımdır. Və o zəifliyin səbəbini bilmək lazımdır. Mirvar suyu əvvəllər 15-20 il, 30 il bundan qabaq əməliyyat həqiqətən də xəstəyə deyirdin, get, yetişəndə gələrsən. İndi yetişmə yəni, söhbəti yoxdur. Tam tutulma. İndi yetişmə söhbəti yoxdur. İndi müasir texnologiya imkan verir ki, katarak da təzə başlayanda ona əməliyyat edib xəstəni tam normal həyata qaytara biləsən. Buna görə burada gözləmə seçilməsi çox yanlışdır. Xüsusən də pasientlərin özünün gözləməsi, özünə diaqnoz qoyması ki, həmən də mirvari suyu da gözləyirəm. Prezidentimizin gözəl fərmanı ilə ildə 2 dəfə cəmaatın müayinəsi keçirilənir. Və bu müayinələrdə, pulsuz müayinələrdə çoxlu miqdarda insanlarda xəstəlik aşkarlanır və onlar müalicəyə cəlb olunurlar. Ona görə də biz bu prezidentimizə minnətdarlığımızı bildirməliyik və cəmaata da burada mənim, əhaliyə də fişim odur ki, tez-tez həkimlərə müraciət eləsinlər. 40 yaşdan yuxarı hamı həkimlərə müraciət eləsin, heç bir şikayəti olmasa da. Şəkərli diabetli xəstələr, şəkərli xəstələr həkimə müraciət eləsinlər. Çünki onlar özləri də bilmədən, onların göz dibində müəyyən dəyişikliklər baş verir və bu geri dönməz proseslərə yol açır. Mən zor isəm, kataraktan bayaq biz başladıq. Bu katarak yaş xəstəliyimi sayılır. Katarak əslində yaş xəstəliyidir. Yəni, cavan adamda kataraktın olması hal-hazırda tam qeyradi bir haldır. Əvvəllər, haradasa bir 30 il bundan qabağa, əgər katarakta 50 yaşından aşağı xəstələrdə, 55 yaşından aşağı xəstələrdə əmələ gəlirsə, buna deyirlər ağırlaşmış katarakta. Amma indi tam normal kataraktalarda hətta 30 yaşında da rast gəlinir. Katarakta anadan gəlmə də ola bilir. Bəli. Anadan gəlmə də ola bilir, qazanılma da ola bilir katarakta. Mən zor istəyirəm, katarak ilkin mərhələdə kənardan bəlli olur mu? Məsələn, gözə baxanda bilinir mi? Xeyr. Bilinmir. Yeni başlamış katarak, yalnız katarakta yetişən mərhələdə qıraqdan baxanda kimsə deyir ki, sənin gözü ortasında elə bil ağ var. O artıq gecişmiş mərhələdir. Katarakta nə qədər vaxtında müalicə olunsa, nə qədər vaxtında əməliyyata gəlsə xəstə, o vaxt lazerlə əməliyyat olunur, kəsilsiz əməliyyat olunur və xəstə tam səhərsiz gündən öz həyat qabiliyyətini bərpa edir. Demək ki, doktor, hər dəsə bizim o mirvari suyu dediyimiz mirvari görünüşü olur gözün içərisində, eləmi? O gözün billurudur. Billur şəffaf olur. Billuru təşkil edən zülallar şəffaf olur. Lakin yaş ötdükcə, necə ki, bizim saçımız ağarır, beləcə də billuru təşkil edən zülallar denaturasiya uğrayır və o bulanıqlaşır və bunlar billur bundan bulanır və qıraqdan baxanda ağ görünür, mirvari yoxşayır, ona görə də bu xəstəliyə mirvari suyu deyirlər. Doktor, çox maraqlı ki, məsələn, niyə bütün yaşlı insanlarda katarakta olmalıdır mı? Yəni, bu qanundur mu?
Profesor Averbax deyib ki, əgər hamı 150 il yaşasaydı, hamı da mirvarsoyu olasaydı. Hə, kimində tez, kimində gec, amma bəli, olacaq idi. Olacaq idi. Çünki billur da qocalır. Billur, billur gözün təşkilini, billur qocalır. Bəli. Acığı 150 il yaşayası var. İnşallah. Yaşayasım gəlir, hə? Acıq. Kataraktalı xəstələr, sonra xəstələrə katarakta diaqnozu qoyulanda, onlar deyir ki, yaxşı, əməliyyatı gecişdirirlər. Amma katarakta var, amma yanaşı başqa bir xəstəlikdə baş verə bilər onda. Hmm. Katarakta şişə bilər, billur şişə bilər və gözdə təzik verə bilər. Katarakta şişə bilər, bəli, billur şişir, bulanır, bəli. Və o şişəndə xəstədə gözündə təzik əmələ gəlir. Hmm. Təzik əmələ gəldikdə göz dibində görməsinin diskini qurudur, atrofiləşdirir. Belə xəstələr əməliyyatdan sonra da görməni bərpa etmək o qədər mümkün olmur. Qatraq iki gözdə bərabər başlayan prosesdir? Yox, fərqlidir. Elə xəstə var ki, onun bir gözündədir, o birisində sonradan, eləsində var, paralel başlayır. Xəstələrdə fərqlidir. Doktor, çox maraqlıdır. Məsələn, bayaq dediniz ki, anadan gəlmə də olur, hansısa bir zədədən də dolayı olur. Bəli. Yaxşı, bu yaşlanma... Başqa xəstəliklərin nəticəsində də olur. Aha. Bax, qara su xəstəliyi dediyimiz qlakoma xəstəliyinin özündə kataraktanın əmələ gəlməsi 90% əmələ gəlir, mütləqdir. İkincili olaraq? İkincili olaraq əmələ gəlir. Şəkərli diabetli xəstələrdə katarakta əmələ gəlir. Diabetik katarakta deyirlər bunu. Billurun ayrılma zonasında katarakta əmələ gəlir. Bundan başqa yüksək miyopiyalı olan xəstə, miyopiyası olan xəstələrdə də katarakta əmələ gələ bilər. Gözə başqa yad cisimlərin təsirindən də əmələ gələ bilər. Travmalardan da əmələ gələ bilər. Ona görə də katarakta belə qorxulu xəstəlik deyil, vaxtında aşırılansa, yanaşı heç bir xəstəlik olmasa katarakta olan xəstələrin, onlar 100% görmə ehtimallarını bərpa edə bilirlər əməliyyatına. Amma bu, yetər ki, xəstə həkimə müraciət eləsin, daim həkim nəzarəti altında olsun. Doktor, bugün demək olar ki, yaşından və hətta artıq deyə bilərim ki, cinsindən asılı olmayaraq son dövrlər insanlar linzalardan çox istifadə edir və kosmetik linzalara maraq həddindən artıq artıb. Yəni, rəng bax, verən. Yəni, gözlərimizi rəngləmək üçün, yəni hətta artıq deyədim ki, makyajın qrimin bir hissəsinə çevrilib, o dərəcə istifadə olunur. Onların özü də gözə zədə verərmi? Məsələn, danışdığımız problemlərə gətirərmi? Ümumiyyətlə, kontakt linzalar iki cür olur. Müalicəvi kontakt linzalar, yəni refraksiyanı qaldırmaqdan ötürü, bir də kosmetik kontakt linzalar. Bütün hallarda kosmetik kontakt linzalar gözün buynuz qışasının üzərinə oturur. Gözün buynuz qışası isə gözün yaşı ilə qidalanır. Orada damarlar yoxdur. Yaşla qidalanır. Kontakt linzalar billurun üstünə oturduğu üçün yaş ora keçə bilmir və billuru buynuz qışanı qidalandıra bilmir. Uzun müddət kontakt linzalardan istifadə etdikdə buynuz qışada destruktiv dəyişikliklər əmələ gələ bilər. Doktor, uzun müddət dediyimiz nədir? Məsələn, gözümüzə... Kosmetik rəngli linzaları mən bir həkim kimi məsləhət görərdim, gündə 2 saat, 3 saatdan artıq taxmamaq. Maksimum 2 saat, 3 saat. Amma müalicəvi refraksiyon linzaları taxmaq olar. Səhər taxıb axşam çıxartmağına və hər dəfə taxmamışdan qaba və çıxardandan sonra gözə süni göz dayaqışı damcılarına istifadə etmək lazımdır ki, buynuz qışa qidalansın. Və əlbəttə həkim nəzarətin altında ki, əgər orada buynuz qışada bir problem yaranıbsa, kontakt linzalardan düzgün istifadə etmək lazımdır. Əllər təmiz olmalıdır götürüb qoyduqca. Kontakt linzanın üzərində heç bir cızıq olmalı deyil. Bunlar buynuz qışanı zədələyə bilər. Və kontakt linzanı düzgün istifadə etmədikcə gözə mikrob da düşə bilər. Ona görə də kontakt linzadan düzgün istifadə etmək lazımdır və istifadə edən insanlar ara sıra göz həkiminin müayinəsindən keçməlidirlər buynuz qışağının yoxlanması üçün. Artıq yəni siz bilirsiniz ki, bunu davamlı istifadə edirsiniz, deməli bir ehtimalınız var orada, ehtimal hansı ki, bir problem bəli yaradasınız. Doktor, katarakta olan bir insan doktora müraciət elədi. Proses hardan başlayacaq, harada bitəcək? Xəstə həkimə müraciət elədikdə, həkim onu yoxlayır, kataraktanı görür, gözün taxili təzyiqi ölçülür, gözün arxa hissəsi, əgər katarakta tam yetişməyibsə, təzə başlayırsa, arxa hissəsi vizual görünürsə, arxa hissəsini görünür, görmə itiliyinin əməliyyatdan sonra nə qədər olacağı haqqında həkimdə müəyyən bir təəssürat yaranır. Yəni, bu xəstə ola bilər, şəkərli xəstə ola bilsin. Bəli. Və göz dibinə baxanda xəstəyə izah olunur ki, bax, sənin gözün həm şəkər səbəbli göz dibində olan dəyişikliklərdən zəif görür, həm mirvarı suyu. Mirvarı suyu götürülməlidir ki, qalan göz dibində olan dəyişikliklər görünə bilsin və onu müalicə oluna bilsin. Və bütün bunlar xəstəyə, hər bir xəstəyə individual yanaşa-yanaşa baxıb onu yoxlaya-yoxlaya əməliyyat təyin olunur. Əməliyyat təyin olunandan sonra xəstənin gözünə linza seçilir.
müəyyən aparatların köməyi ilə ona linzanın ölçüsü seçilir ki, hansı xəstəyə, hansı dərəcədə linza qoymaq məsləhətdir və əməliyyat olunur. Əməliyyat bu hal-hazırda ən müasir metod fakoemulsifikasiya deyilən bir metoddur ki, kəsiksiz, yalnız 1.75 sm millimetrlik dəlikdən girərək bilur orada yiyilir, doğranır və yerinə yumşaq linza yer edilir. Ki özü gedir, gözü açılır, yerini tutur. Bu yumşaq linza dediyimiz var. Məsələn, bəli, deyək ki, onun kimisə gözünə qoydunuz artıq. Bəli. Bir dəfəli idi mi? Heç vaxt artıq bir dəfəlikdir. Heç bir, bir ağırlaşma, heç bir şey ola bilməz. Ola bilər, hər bir ağırlaşma ola bilər. Yox, yəni məsələ ilə bağlı. Yox, onunla bağlı ola bilməz. Yəni ki, bəzən kontakt linzanı götürməyə bilər, bəzən əməliyyatdan sonra xəstədə müəyyən ağırlaşmalar da ola bilər. Yəni, amma kontakt linza əgər əməliyyat problemsiz keçibsə, kontakt linza əbədilikdir, gözün içində durur. Aydın, doktor, qısa bir reklam fasiləsinə ayrılacaq. Ondan sonra bu gözlə bağlı müzakirəmiz davam edəcək. Yenə zəng vura bilərsiniz və sizin də bir sualınız varsa özünüzlə bağlı, övladınızla bağlı, fərq etməz qatarak və ya digər göz problemləri. Eşitməyə hazırıq. Nömrəmiz də hər zaman kimi 585-3515. Qısa reklamlar. Müzakirə mövzumuz göz problemləri kataraktdan başlamışdıq. Davam edəcək. Buna amma bir məsələni diqqətinizə çatdırım ondan sonra. Tesqal.az-dan danışacağıq sizə. İstənilən tibbi problemdə siz tesqal.az yazaraq internetdə belə bir saytda daxil olaraq bu probleminizdən qurtula bilərsiniz. Burada peşəkar mütəxəssislər hər zaman sizə eşitməyə hazırdılar. Onlayn qəbuluna da yazıla bilərsiniz. Tesqal.az vasitəsilə. Uğurlar bizim dostlara. Və biz Günarə doktorla birlikdə katarakt mövzusuna belə deyək müzakirə edirik. Doktorumuz cərrahdır. Adətən zəng eləyən tamaşaçılar soruşurlar ki, doktor cərrahdır mı? Bəli, cərrahdır doktor. Və əməliyyatları həyata keçirir. Katarakt el arasında mirvari suyu kimi tanınan problemdən danışırıq və doktorlar son dövrlər artıq hətta pasientlərin belə çox arxayınlıqla yanaşdığını deyirlər bu əməliyyatlara ki, bilirlər ki, rahatdır, gedəcəklər, əməliyyat olacaqlar, ardan qalxacaq, amma arxayın olub evdə gözləməyin deyirlər. Doktorlara müraciət edin ki, bəlkə sizdə heç mirvari suyu deyil də başqa bir probleminiz var. Gəlin birlikdə araşdıraq. Hər görmə zəifliyi, yaşlı adamlarda hər görmə zəifliyi mirvari suyu demək deyildir. Başqa xəstəliklər də ola bilər. Ona görə də mütləq həkim müayinəsindən keçmək lazımdır. Həkim müayinəsi zamanı, deməli biz gözün arxasını müayinə edirik və başqa hansı bir xəstəliklərin olduğunu üzə çıxardırıq. Gözün arxasının müayinəsi gözün tən ortasından, o bəbəkdən görünür, oradan baxırıq. Bəli, bəbəkdən gözün arxasına baxırıq və vizual olaraq, yəni görürük ki, orada hansı problemlər baş verir. Minivar suyu artanda, çoxalanda onu biz görə bilmirik arxasını. Qarşısında bir duman var. Hə, bulanıqlıq var da, belə deyək, pərdə var qarşısında. Yalnız başqa metodlarla, başqa yardımcı metodlarla deyə bilərik ki, xəstənin görməsi əməliyyatdan sonra ola bilər ya ola bilməz. Doktor, zəngimiz var. Telefon xəttində tamaşaçımız var. Alo. Alo. Salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir, hamınızı salamlayıram. Təşəkkür edirik, Ramiz bəy. Buyurun, işidirik. Həkimə sualım var. Təbii ki, buyurun. 67 yaşım var, doktor mənim. Ömrünüz uzun olsun. Gözdən heç bir şikayətim, heç vaxt olmub. Bir il müddətidir, mənim gözümdə belə bir problem əmələ gəlib. Deməli, o pəncərənin şüşəsinə daş atılanda əmələ gələn o sınıq hissə mənim gözümdə əmələ gəlir, gözümün qarşısında daha doğrusu, kiçik şəkildə və 20-25 dəqiqədən sonra tədricən o böyüyür və yox olub gedir. Yəni, onun bütün o radiusu böyüyərək yox olub gedir. Bir gözümü bağlayıram, onu yenə görürəm, ikinci gözümü də bağlayıram, yenə onu görürəm və gözlərimin hər ikisini dumanda o qaranlıq bir sahədə yenə həmin şey görürəm. Yəni gözünüzdə belə bir şey canlanır ki, orada nəsə bir ayna sındı. Bəli, elə bir ki, sınıb, həmin o hissə getdiysəm böyüyərək yox olub gedir. Çox gözəl izahlədiniz. Buyurun, doktor, sualınız varsa. Bu, ən çox bu xəstənin mütləq göz dibinə baxmaq lazımdır. Əgər göz dibində heç bir problem yoxdursa, onu nefrotoloqun müalicəsinə göndərmək lazımdır. Göz dibində nə ola bilər məsələn? Göz dibində müəyyən proseslər ola bilər.
Öncə göz dibi müayinə olmalıdır. Göz dibi müayinə olmalıdır. Görməsə göz dibi yoxlanılmalıdır. Aşkarlanmasa xəstə nefrotoloq müayinəsinə göndərilməlidir. Təşəkkür edirik Ramiz bəy sualınız üçün və sizə də şəfa diləyirik. Yaxınlaşsınlar baxın. Müayinəsiz bir nəsə söyləmək doğru olmaz deyirsiz. Əlbəttə. İstənilən halda və doktora birbaşa müraciət etmək istəyən tamaşaçılarımız varsa, efirə zəng eləmək istəmirsiniz, doktorun şəxsən özü ilə görüşmək istəyirsinizsə, doktorun əlaqə nömrəsini görürsüz ekranda, götürüb bir yerə qeyd eləyin. Bunu da unutmayasınız. Sonra yenə də bizə geri dönüş eləyirsiniz. Doktorların belə deyə zəngini, telefon xəttini soruşursunuz. Bax biz bunu hal-hazırda ekranda canlı-canlı yayımlayırıq sizin üçün. Götürə bilərsiniz. Qaldı ki canlı efirimizə 02585-3515-də canlı efirimizin nömrəsi biz sizi məmnuniyyətlə eşidə bilərik. Doktor, kataraktdan sonra belə deyək, insanlar xəstəxanada qalırmı, yoxsa evə mi gedirlər? Xəstəlik evə gedirlər, bəli. Aha. Xəstəlik ambulator, əməliyyat 5-10 dəqiqə arası keçir. Lazer əməliyyatı narkozsuz, yerli keyləşmə ilə əməliyyat və xəstə öz ayağı ilə cərrahi masaya uzanır, öz ayağı ilə də düşür gedir. Hı-hı. Heç bir problem yoxdur. Gözlərin bağlanması filan olur mu? Bir gün bağlı qalır, həmən günü, əməliyyat günü göz bağlanır, səhərsi gün açılır. Və xəstə səhərsi gündən öz iş rejimini bərpa edə bilər. Maşını da sürə bilər. İşə də gedə bilər. Qadağa qoyursunuzmu ki, məsələn, bunu da bundan sonra eləməyərsən, onu eləməyərsən, onu yemək olmaz, bir, bunu içmək yox, olmaz? Yox, yeməyə, içməyə heç bir problem yoxdur. Lazer əməliyyatı elədir ki, xəstə səhər üçündən öz normal həyat fəaliyyətini bərpa edir. Hı-hı. Amma biz rayon yerinin cəmatıyıq, bilirik ki, öz Hı-hı. işinə başı tozla, torpaqla, ona görə də bir müddət, bir həftə, 10 gün qadağa qoyuruq ki, İşinə toz, torpaq, ağırlıq işləmə gücənməsinlər. Bölgələrdən müraciət edənlər, yəni burada bunu diqqət almalılar ki, oranda siz kənardan bir şey düşməsin. Bəli, yəni haradasa doktorların bəzən dedikləri olur ki, pasientlər onu nəzərə almırlar, necə deyə bilərsə elə söhbət doktorun yanında qalır, bəzən bunun fəsadını görürlər, amma həqiqətən doktorların sizə o öneriləri, sizə verdiyi məsləhətlər ki, əməliyyatdan sonra nələr əməl etməlisiniz, bunlar Əlbəttə. Çox önəmlidir. Əziyyət çəkir, həkim də əziyyət çəkir, xəstə də əziyyət çəkir, əməliyyat olunur, nəticəsi yaxşı olmağı hamız üçün yaxşıdır. Doktor, bəzən belə bir ifadə də eşidirik, kataraktın dolayısıyla gətirib qlaukomaya çıxarması. Yəni, hansı halda çıxarır? Çıxarırmı? Katarakt da dolayısıyla yox, katarakt da çox vaxt, əksər vaxtlarda görürsə, mən bayaq dediyim söhbət, bülür, şişir və bu zaman gözün təzyiqini qaldırır. Bayağı buna deyirlər ikinci qlaukoma, fokalin qlaukoma deyirlər və gözün təzyiqini qaldırır. Uzun müddət göz bu təzyiqdə qalarsa, göz dibinə gələn görmə siniri diski deyilir, görmə atrofiləşir və əməliyyatdan sonra görmə olmaya da bilir belə xəstələrdə. Baxın, bülür şişməsi deyir sizə. Sonra bax, bülür yalnız artıq ağappaq olandan sonra şişə bilər. Ola bilərmi ki, məsələn, şəffaf damla şişir? Bülür təzə başlayanda da şişə bilir. Ağappaq olandan da sonra şişə bilir. Ona deyilər sütvari katarakta. Bəli, o şişir və ağrı verə bilir. Yeni başlayan adamda da bu şişir, gətirə bilər. Ona görə də arxayın olmaqla həkimə gedib xəstə. Bu qədər də barmaq arası bir şey deyil deyirsiniz. Xəstə həkimə gedib, həkim deyib ki, səndə mirvar suyu var, əməliyyat olunmalısın. Və məcbur eləmirsən xəstəni, bu gün olsun, sabah. Əməliyyat olunmalısın, vaxtı xəstə özü çox vaxt seçir. Və əgər gedir, o arxayın evdə oturursa, əşi mirvar suyudur, bu gün getməyim, sabah gedim bir həftədən və o şişib ağrı verə bilər. Olub belə hallar ki, xəstə bu gün gəlib. Deyib ki, mən olar bir aydan sonra əməliyyata gəlim, deyirsən, olar, yaxşıdır, hər şey normaldır. Hı-hı. Bir həftədən sonra xəstə ağrı ilə gəlir, görürsən, bülür şişib və bulanıb. Vəziyyət dəyişir. Bu suala niyə başlamışdım? Tutalım, həm mirvari suyu varsa, həm də ikinci olaraq artıq qlaukomaya da gətirib çıxarıbsa, burada yanaşma necə olacaq? Əməliyyat. Əməliyyat bir mənalı əməliyyat. Əməliyyat burada sizin belə deyək, katarakt artıq burada bir mənalı əməliyyat olur, amma görmənin nə qədər olması effekti biraz sual altına düşür. Anladım. Amma o şişən bülür çünki orada qlaukomamız da var. O şişən bülür orada mütləq xaric olunmalıdır. Doktor, eləsə qlaukoma varsa, tutalım katarakt yoxdur, qlaukoma da insanların heç də az əziyyət çəkdiyi bir mövzu deyil. Bu dəqiqə oftalmoloqları ən çox narahat edən məsələ qlaukoma, yəni gözdə qara su xəstəliyidir. Niyəsini də deyək, doktor? Katarakt da belədir ki, katarakta da bu ağırlaşma faizi 100 xəstədən birində olar. Aha. Amma qlaukoma belədir ki, qlaukomadan kör olma ehtimalı daha çoxdur və qlaukomada itən görmə bərpa olmur. Aha. Ona görə də biz, məsələn, xəstəxanaya daxil olan xəstələrə, bizə müraciət edən bütün xəstələrin göz daxili təzyiqini ölçürük. Bəzən xəstələr bizə narazılıq edirlər ki, mən bir dənə açqı seçdirmək istəyirdim. Bu qədər işləyə lazımdır. Amma əgər 100 xəstədən birində
qlakoma aşkarlanırsa təsadüf nəticəsindən, o bizim üçün böyük işdir ki, biz bir adamı çorluqdan xilas edə bildik. Yəni, vaxtında aşkarladıq. Bəli. Və bu olur. Həftədə bir, iki nəfərdə biz təsadüfi qlakomala aşkarlaya bilirik. Yəni, burada çayrı olaraq, yəni vəziyyətin olduğu yerdə saxlanılmasından söhbət gedirdi. Qlakomanın müalicəsi, həm dərman müalicəsi, həm də cərrahi müalicə. Yəni, olduğu formanı saxlayırsınız? Olduğu formada saxlanılır heç olmasa. Doktor Bayar, bizim interaktivə bir sualımız var idi. Biz onu təqdim eləmişdik ki, izləyicilər cavablandırsınlar. Dedi ki, gözləri qaşımaq gözün problemini yanılmasını təkan verə bilərmi? 55% dedi, bəli. 28% dedi, xeyr, qalanlar deyir ki, biz bilmirik. Qaşımaqla gözlə problem yaratmaq olarmı? Gözü qaşıyanda əlbəttə buynuz qışa cızıla bilər, yara verə bilər. Amma gözün qaşınması özü də bir problemin göstəricisidir. Yəni, əlbəttə, yəni, gözün qaşınması ən çox allergik mənşəli olur qaşınması. Xroniki bilə farakonyuktivitlər yəni, olur və gözlər qaşınma verirlər olar. Ona görə də allergik konyuktivitlər, bilə farakonyuktivitlər gözdə qaşınma verir. Kirpiklərin dibində çox adamlarda çəpək olur, o gözə qaşınma verir. Bilə farid deyirlər onda. Və istənilən qaşınma gözə bir təsirlə nəticələnə bilər? Bilər, təsadüfi. Məsələn, uşaqlarda ən çox qaşınma olur allergik konyuktivitlərdə. Bu ən çox 16 yaşına qədər uşaqlarda olur. Uşaq da əli çirkli orada, burada oynayır və gözü qaşınanda aparır əlin, sürtürsə, verə bilər. Bizə keratit, buynuz qışanının iltihabı. Mən dəyə fikir vermişəm, balaca uşaqlar adətən gözlərini ovuşduranda əllərinin arxa tərəfindən belə-belə eləyirlər. İnsan böyüdücə nəyəsə bunu unudur, əlinin içinlə də vurur gözünə. Daha çox maraqlı və bakteriyal olur. Uşağın əli hər deyəndə təmiz olmur axı. Bəli. Vəbşə, heç kimin əli, məsələn, duran yerdə gözü belə qaşıyırsansa, əl gərək yuyub, heç kim deyib, əlini yuyub, sonra gərək gözünə oturub qaşımır. İş görə-görə də qaşıyır, maşın sürə-sürə də qaşıyır. Bu da gözə əlavə infeksiyaların düşməsinə səbəb olur. Xüsusən elə mövsümüdür, çünki allergik problemlər qabarıb, insanları narahat edir. İkidə bir insanları görürük ki, hə, gözünün qaşılmasından əməli başda əziyyət çəkir, birazdan gözlər qızardı, yaşardı, çox pis vəziyyətdədir. Ona görə də dərmanlardan istifadə eləmək lazımdır. Müəyyən dərmanlar var ki, onlar o qaşınmanın qarşısını alır, ondan istifadə eləmək lazımdır. Bəli, sakitləşdirmək yaxşıdır, nəinki qaşınmaq. Çox təsadüf olunur ki, uşaqlar gözü qaşıyaraq infeksiya salırlar, buynuz qışanı zədələyirlər və bu ikincili ağır infeksiyaların yaranmasına səbəb olur. İstənilən halda göz çox həssas bir orqandır və zərifdir. Onu qorumağımız, ona həssas yanaşmağımız çox önəmlidir. Biz hətta proqramımızın öncəsindən bu yana doğru dönüb-dönüb deyirik ki, diabetdən əziyyət çəkən insanlar varsa, yüksək təzyiq olan insanlar varsa, ümumiyyətlə gözlərinizlə bağlı hansısa bir problem yaşayırsınızsa, mütləq doktora müraciət edin ki, sonra daha ağır nəticələrlə qarşılaşmayasınız. Bir də doktor, göz təzyiqi deyəndə insanların ağlına belə bir nüans gəlir ki, mənim belə deyək, yüksək təzyiqim var. Onunla eynidirmi? Yox, eyni deyil. Təzyiqi öz təzyiqi aşağı olan adamların göz təzyiqi yuxarı ola bilər, öz təzyiqi yuxarı olan adamların göz təzyiqi normal ola bilər. Eyni deyil. Bir-birinə əlaqəsi yoxdur. Çünki adətən göz təzyiqi deyəndə insanlar belə bir ifadə səsləndirir ki, mənim onsuz da təzyiqim yoxdur, gözümdə niyə təzyiq olsun, bir-birinə aidiyyatı yoxdur. Göz təzyiqi, tam gözün özünün maye devranı var. Gözdə maye əmələ gəlir, gözü qidalandırır və venoz sistemə axır gedir. Bu maye devranı iki səbəbdən pozula bilir. Bir, ifraz olunan maye artır. Soğurucu qüvvələr onu çatdıra bilmir. Bir də ki, o gedən yollarda nədənsə bağlanma əmələ gəlir. Yəni, yollar bağlanır, ona görə də maiz gedə bilmir, gözdə yığılır qalır, gözün təzyiqini qaldırır. Göz də qapalı bir orqandır. Yəni, onun hər tərəfdən bu bizim gördüyümüz bu ağlı qişa var. Ağlı qişa, o sümük kimi möhkəmdir. Onun yalnız bir dənə yerdə zəif yeri var ki, orada görmə sinir diski, gözü qidalandıran damarlar oradan girir. Ora təzyiq, gözün təzyiqi qalxanda o damarları sıxır. O damarları sıxdığı üçün görmə sinir diski quruyur, inkişafdan qalır. Doktor, belə bir problem olarsa aşkar eləmək rahatdırmı? Yəni, tez bir zamanda mütəxəssis bunu üzə çıxara bilirmi? Qlakoma. O axacaqlarda, ya da ki, bura bəli, gələn yollarda... Bəli, bizim yoxlamalarımız nədən ötürüdür? Mən bayaq dediyim kimi, biz hər gələn xəstəni 35 yaşdan yuxarı bütün xəstələri biz göz təğiri təzyiqini yoxluyuruq. Buna deyirlər pasiv dispanserizasiya. Yəni, dispanserizasiyanın iki növü var. Aktiv, pasiv. Aktiv odur ki, gedib sənsə müəyyən müəssisələrdə oturub xəstələrin gözünə baxırsan, amma pasiv odur ki, sənə gələn xəstələri mütləq surətdə yoxlayırsan. Yoxladığın zaman, bayaq dediyim kimi, əgər 100 xəstədən birində biz qlakoma aşkarlayırıqsa, o bizim uğurumuzdur. Yəni, hansı xəstəniz, o xəstəni biz yoxlamasaydıq, sadəcə eynək yazıb yola salsaydıq, bir də o vaxt gələsiydi ki, gözü görmür. Bəli. Və əslində, həmin insanlar özləri də sevinməlidirlər ki, qlaukoma geri dönməyən bir prosesdə aşkarlanmışıq, bu sevindirməlidir. Qlaukomanın ən pis cəhəti odur ki, yavaş-yavaş gözü yiyir, yavaş-yavaş.
görmə sahəsi darala-darala gəlir, xəstə zəif görməsi istəyir. İnsan bunun fərqinə varmır da. Fərqinə varmır. Daraldıqca bunu o qədər istəyir. Bir var göz birdən tutulanda o dəqiqə bilirsən. Amma yavaş-yavaş xəstə ona adapta olur. Ona görə də xəstə bilmir ki, təsadüfi yoxlama nəticəsində bilinir. Təşəkkür edirik, doktor. Gələn əvvəlinizlər olsun. Yaşamaq gözəldir, bitir bugün. Sabah 2 tamında burada olacaq və həftənin sonuncu buraxılışını təqdim edəcəyik. Yaşamaq gözəldir, sağlam yaşamaq daha da gözəldir. Sağ olun, doktor. Təşəkkür edirik. Güzəllə vaxt yekunlaşır. Sağ olun, özünüzə yaxşı baxın. Özünüzü qoruyun. Ətrafında sizi soruşmaq istəyənlər, Yaşamaq Gözəldirin Facebook səhifəsində də yaza bilərlər. Bizim efir vaxtımızda da məsiyyə zəng vura bilərsiniz. Gülnar xanıma üst tutmaq istəyənlər, müraciət etmək istəyənlər, ekran telefonlarını da təqdim elədik. Zəng vura bilərsiniz. Hələlik. Sağ olun, var olun. Sağ olun, doktor.